Salam Azərbaycanlılar. İndi biz Florida ştatındayıq. Qarşıda gördüyünüz üstünə çıxacağıq körpü Amerika Birləşmiş Ştatlarının ən uzun körpülərinin üçüncüsüdür. St. George Island körpüsü deyirlər. Yəni müqəddəs Georgia adasının körpüsü. Uzunluğu 5 mildir. Yəni 5 mil uzunluğu var. Görəcəksiniz, indi üstünə çıxırıq. Dənizin ortası ilə bu gedir. Bax görün, dənizin ortası ilə hər tərəf dənizdir və 8 kilometrə qədər uzunluğu var. Fikir verin. Yəni durmadan o adaya qədər uzanıb gedir. Hər tərəfdə dənizdir. Bax belə şəraitləri var Amerika Birləşmiş Ştatlarının. Gördüyünüz kimi dünyanın hər yerində ölkələr dağılır. Astevənin dili ilə desək, dövlətlər heç nə eləmirlər, ancaq və ancaq Azərbaycan hakimiyyəti Azərbaycanı çiçəkləndirir. Müəllimlərə, həkimlərə 200 manat maaş verməklə. Keçən filmlərimin birində Azərbaycandan göndərmişdilər, Salyan yolunun üstündə Qaz 52, Rusiyanın 65-ci ildə buraxılmış Qaz 52-sində qır yandırırdılar asfaltları yamamaq üçün. Və durmadan da inkişafdan, nə bilim, Azərbaycanın çiçəklənməsindən danışırlar. Bax, belə bir körpü yaradıblarmı Azərbaycanda? Yəni, yaratsalar da, yəni, tökülüb gedir, görürük. Altından payalarla dayaq vırırlar körpülərin. Şəlalələr axır, nə bilim, kanalizasiyalar dolur. Başınızı çox ağrıtmayacağım. Yəni, Amerika Birləşmiş Ştatlarının Florida ştatında St. George Island körpüsünü göstərirəm sizə. 5 mil uzunluğu var, 8 kilometr. Yəni 8-9 kilometr dəqiq hesablamaq, yəni metrlərlə vacib deyil. Yəni görürsünüz uzunluğun düz çəkilib gedir. O tərəfdən keçir üstünə, bax beləsinə maşınlar gedir. Çox sağ olun diqqətiniz üçün, öpürəm sizləri.